dindar başa düşdüm başa. Azman salam, hoş gördüm. Salam, salam. Hamını salamlayıram. Bir dənə ya təklif kimi ya sual kimi bu dövlətin ümumiyyətcə təhsil sistemində bax indi çox gözəl vurğuladı. Yəni şəxsiyyətin formalaşma dövründən, yəni bu yaşlarda uşaqların. Yəni hər hansı bir dəstək proqramı var, yəni ya psixoloji dəstək, həm elə fərq yoxdur valideyn olsun, ya şagird olsun. Bəzən də valideynlər üçün də yəni məsələn psixoloji söhbətlər çox önəmlidir. Bəlkə valideyn düzgün Qəmbər miydi, elə mi? Bəli, bəli. Qəmbər mənim ümumiyyətlə bu mövzular bizim üçün belə bir aktual mövzulardan biridir. Şəxsiyyətin formalaşması olsun və yeri yetməlik dönəmi olsun. Bizim məktəb psixoloqlarına belə deyək ki, illik fəaliyyətimizlə bağlı bu şəxsiyyətin formalaşması və yeni yetməlik dönəmi ilə bağlı həm valideynlərə, həm o dönəmi keçirilən şagirdlərə, həm də müəllim kollektivinə yönəlik seminarlarımız, təlimlərimiz olur ki, bu göstərişi vermişik. Yəni, məktəbdə işləyən həmən o məktəbin psixoloqları deyək ki, həm şagirdlərlə görüşür, həm valideynlərlə görüşür, həm də ki, məktəbin kollektivi ilə görüşür ki, məsəl üçün, deyək ki, yeni yetməlikdə bu dönəmdə hansı problemlərlə üzləşə bilərik və yaxud deyək ki, şəxsiyyətin formalaşdığı dönəmdə deyək ki, məktəbin üzərində nələr düşür, müəllimlərin üzərində nələr düşür kimi mövzuları biz belə deyək ki, həm şagirdlərlə, həm müəllimlərlə, həm də eyni zamanda valideynlərlə işləməyə çalışırıq, bəli. Çox gözəl. Ha, yəni bu, mən bilmək istəyirəm ki, biz bunun üçün, yəni uşağın hansı orta məktəbdə oxuduğu, yəni ya direktor, ya müəllim olsa ona yaxınlaşır, yoxsa və ya da rayon üzrə belə bir qurumlar var və... Əgər məktəbin psixoloqu varsa, Qəmbər müəllim, məktəbin psixoloqu ilə görüşə bilər bunu. Amma məsəl üçün, məktəbdə psixoloq yoxdursa, məktəb direktoruna bunu vurğulaya bilər, biz məktəbə dəstək ola bilərik. Məsəl üçün, mən özüm və yaxud bizim idarədə 3 nəfər var ki, bizdən birimiz həmən o şagirdlərə və yaxud müəllimlərə və yaxud valideynlərə bu kimi mövzularda seminarlar və yaxud təlimlər keçə bilərik. Çox gözəl, sağ ol, çox sağ olun. Buyurun, siz sağ olun, təşəkkür edirəm. Dəyərli valideynlər, var mı başqa sualınız? Bildirmək istədiyiniz fikriniz var mı? İlahi xanım, siz siz özünüz orqanizasiyasınız, tamam. Siz o zaman siz özünüz bağlayacaqsınız, yəqin ki. Mən hər birinizə təşəkkür edirəm dinlədiyiniz üçün. Hər birinizə, belə deyək də, vaxtınızı ayırdığınız üçün sizə təşəkkür edirəm. Ümid edirəm ki, belə deyək də, bir saat ərzində bilgim daxilində sizə nələrsə verməyə çalışdıq. Ən azından bu bir saat ərzində görüşməyimiz, belə deyək də, ən azından itirilmiş bir vaxt kimi baxmarsınız inşallah. Hər birinizi qatıldığınız üçün minnətdaram. Ümid edirəm ki, övladlarınızla bağlı, özünüzlə bağlı hər hansı bir psixolojik gərginlik, narahatçılığı keçirtməyəcək. Keçirtdiyiniz zaman məktəbinizin psixoloqu varsa, övladlarınızı oraya yönləndirə bilərsiniz. Əgər yoxdursa, o zaman deyək ki, kənarda bir mütəxəssisə yönləndirməyinizdə fayda olacaqdır. Hər birinizə bir daha təşəkkür edirəm. Çox sağ olun. Hər birinizə uğurlar arzu edirəm. Çox sağ olun, əzizim. Sağ olun İlahi xanım, dəstəyiniz üçün.